Azərbaycan Xalq Cümhuriyyətinin izahını verəcəm bugün, axıcım. Birinci hissi biraz geniş verəcəm ki, tam başa düşəsiniz. Deməli, Azərbaycan Xalq Cümhuriyyəti bilirik ki, 1918-ci ildə 1920-ci ilin aprelinə qədər mövcud olub. Azərbaycan Xalq Cümhuriyyətindən ən vacib bilməli olduğumuz Azərbaycan Xalq Cümhuriyyəti parlamentli respublikadır. Parlament resmi baxmayaraq ki, yarananda onun parlament necə orqandı, özlüyündə qeyd edilir, qanun verici orqandı, qanun verici orqandı. Azərbaycan Xalq Cümhuriyyətindən başqa ən vacib bilmək, Azərbaycan Xalq Cümhuriyyətinin paytaxtı Tiflis olmayıbdır, amma Tiflisdə yaranıbdır. Bax, 28 may Tiflisdə yaranıb. Tiflisdə yaranıb. Amma paytaxt Tiflis olmayıbdır. İlk paytaxtı olacaq Gəncə. Bunu da yadda saxlayın. Daha sonra Azərbaycan Xalq Cümhuriyyəti heç bir aqrar islahat, əlifba islahat keçirməyib. Məclislər Məclisinə seçki keçirilməyib Azərbaycan Xalq Cümhuriyyətində. Sonra təhsildən başqa, yəni məktəblərin milliləşdirilməsindən başqa heç bir sahə milliləşdirilməyib. Deməli, bax, yenə deyirəm, milliləşdirmə yoxdur. Sonra nə yoxdur? Aqrar islahat yoxdur. Aqrar islahat yoxdur. Əlifbə islahatı yoxdur. Xət çəkirəm hamısının üzərindən. Bir də məsələn məclisdə seçki keçirilməyib deyirik Azərbaycan Xalq Cümhuriyyətində. Gəldik Azərbaycan Xalq Cümhuriyyətinin bu istiqlal bəyannaməsi ilə yaranıbdır. İstiqlal bəyannaməsi bu ABŞ-da da olmuşdur. İstiqlal bəyannaməsi 1776-cı ildir. Azərbaycanda bu 1918-ci ildədir. Azərbaycan Xalq Cümhuriyyəti deyəndə bu istiqlal bəyannaməsi tərkib hissələrini demək istəmirəm, amma Azərbaycan Xalq Cümhuriyyətinin deyir, burada qanunverici orqanı yarananda Azərbaycan Xalq Cümhuriyyəti qanunverici orqanı Milli Şura idi, amma bu müvəqqəti idi. Milli Şura Məclislər Məclisi çağırana qədər qanunverici orqan olmalı idi, yəni parlament yaradılana qədər Milli Şura idi. Milli Şuranın sədri isə Məmməd Əmin Rəsulzadə olmuşdu uşaqlar. Biz Azərbaycan Xalq Cümhuriyyətinin tarixini paytaxt olaraq yarandığı ərazilər olaraq 3 yerə bölürük. Azərbaycan Xalq Cümhuriyyəti bu Tiflis dövrüdür. Daha sonra Gəncə dövrüdür və Bakı dövrüdür və ola bilər düşsün ki, qabı Bakı dövrünə aid olanları seçin və yaxud Gəncə dövrünə, Tiflis dövrünə. Bildiyiniz kimi yenə deyirəm, Tiflis paytaxt deyildi. 28 maydan 1918-də yaranıb ta Gəncəyə köçülənə qədər. Yəni 1918-in iyunun 16-sına qədər. İyunun 16-sında paytaxt köçürülür Gəncəyə və bu olur 17 sentyabra qədər. 17 sentyabrdan isə Bakıya köçürülmüşdür ta ki aprelin 28-nə qədər. 1920-ci il aprelin 28-nə qədər. Deməli, nə vaxt köçürüldü? 18-in 17 sentyabrında. Gəldik, niyə görə birinci Bakı olmamışdı? Bakı o dövrdə Bakı Xalq Komissarlarının Sovetinin tərkibində idi. İndi gələk Azərbaycan Xalq Cümhuriyyətində 5 kabinet var. 5 kabinet. Uşaqlar, bu kabinetlər icra edici orqandır. İcra. Bax, qanun verici əvvəl Milli Şura olmuşdu, sonra parlament olacaq. Amma parlament respublika deyirik, yəni də Azərbaycan Xalq Cümhuriyyətinə. 5 kabinetə bölürük. Onlardan ilk üçünə, birinci və ikinci, bir, iki, üçüncü kabinetlərə Fətəli xan Xoyski başlıq eləyibdir. Xoyski. 4-5-ci kabinetlərə isə Nəsib bəy Yusif bəyli başlıq edibdir. Sizdən ən vacib məsələ deyim ki, bunları Bakı dövrüdür, Gəncə dövrüdür bilməyiniz. Bir də birinci, ikinci, üçü hər birinin günü telefona, ekrana yazıb yapışdırmağınızdır ki, yadınızdan çıxmasın. Birinci hökumətdən danışacağım, birinci və ikinci hökumətdən danışacağım üçün ilk öncə onların gününü qeyd etmək istəyirəm. Birinci hökumət yarandığı gündən 28 maydan fəaliyyət göstərib 17 iyuna qədər uşaqlar. Deməli 28 may 17 iyun.
İkinci hökumət kabinesi isə 1918-ci ilin 17 iyunundan başlayacaq. 17 iyun yenə deyirəm. Ta ki 1918 yarıda saxlı dekabrın 7-sinə qədər, yəni parlament yaranana qədər fəaliyyət göstəribdi. Ki bu 1 və 2-ci qalanlarını digər slaytda, dərsdə izah eləyəndə deyəcəm. Əvvəl bunu öyrənək. Deməli 28 maydan 17 iyuna qədər, N-ya qədər. 17 iyundan dekabrın 7-sinə qədər. İndi gəlin görək bu hökumət kabinetlərinin dövründə nə baş veribdi uşaqlar. İlk öncə birinci kabinet haqqında danışmaq istəyirəm. Birinci hökumət kabineti dediyim kimi 28 maydan götürüb. Qanunverici orqanı birinci hökumət kabineti Milli Şuradır. Milli Şura icra edici hakimiyyəti kabineti ilə özü kabinet yazıram yenə. Bu fəaliyyətində bunun bir dənə şey qeyd edirik. Osmanlının onu tanıması idi. Osmanlı tanıdı iyunun 4-də. İyunun 4-də deməli Azərbaycan Xalq Cümhuriyyətinin Osmanlı tanıması bunun fəaliyyətinin ən mühüm addımlarından biridir. Və bu Osmanlı iyun 4-də tanıyanda buna hərbi yardım vəd etdi. Hərbi yardım. Müqavilənin 4-cü bəndində deyilirdi ki, hərbi yardım ediləcək 4-cü bənd uşaqlar. Amma bu yardım açıq şəkildə edilmirdi. Çünki bu Almaniyanın və Rusiyanın etirazlarına səbəb ola bilərdi. Yardım Qafqaz İslam Ordusu adı ilə göndərildi. Yəni, güya Osmanlı dövlətinə tabi olmayan bir ordudur. Gəldi, deməli, həm müstəqilliyi tanıdı bu iyunun 4-də, həm də hərbi yardım vəd etdi 4-cü maddədə. Beləliklə, bu bir dənə bu şey var Azərbaycan Xalq Cümhuriyyətinin birinci hökumətinin gördüyü işlər içərisində digər heç bir şey yoxdur, lazım deyil, bilməyiniz kifayətdir. Gəlirik ikinci məsələyə. Azərbaycan Xalq ikinci hökumət ilk öncə onu qeyd edeyim ki, hə bir də bu 16 iyunda ikinci məsələni deyim. 16 iyunda paytaxt Gəncəyə köçürüldü. Gəncə, yəni paytaxt oldu. Bu da düşür birinci hökumətə. Uşaqlar, başqa nə qaldı? Bu birinci kabinetdən bunu bilməyiniz kifayətdir. Bir də onu deyim ki, Qafqaz İslam Ordusu Gəncəyə gəlməli idi da. Çünki paytaxt Gəncə idi. Gəncəyə gələrkən yolda onun qarşısını Qafqaz İslam Ordusunu yazıram. Qafqaz İslam Ordusu. Deməli, bu Azərbaycan ordusu deyil, köməyə gələn bir ordudur. Nuru Paşanın başçılığı ilə gəlir bu ordu. Bu ordu gəlməli idi Borçalıya. Borçalı, daha doğrusu Borçalıdan keçəndə onun qarşısını almanlar tərəfindən, alman və gürcü qoşunları tərəfindən alınmışdı. Lakin Osmanlı ordusu onları məğlubiyyətə uğratmışdı uşaqlar. Sonra gəldik 16 iyuna qədər demişdim. Gəncəyə köçürüldü birinci hökumət. İndi ikinci hökumət kabinetinin izahını verək. İkinci hökumət kabineti uşaqlar fəaliyyətə başlayıb 17 iyundan. Söhbət gedir neçənci ilin 17 iyunundan? 1918-ci ilin. Davam eləyib ta ki dekabrın 7-sinə qədər. Dekabrın 7-si uşaqlar. Dekabrın 7-si. İndi gəlin nə qeyd edeyim? Deməli, bu böhran niyə görə bu bağlandı? Çünki böhran idi. İlk siyasi böhran baş verdi. Bax, iyun 17-sində ilk böhran baş verdi və böhrana görə, böhrandan çıxmaq üçün Milli Şura öz fəaliyyətini dayandırır uşaqlar. Bax, burada Milli Şura böhran başlayanına görə fəaliyyətini dayandırdı. Baxın, uşaqlar, Milli Şura qanunverici orqanı idi. Fəaliyyətini dayandırdı. Yoxdur daha Milli Şura. Fəaliyyətini dayandırıbsa, artıq ikinci hökumət kabineti, bax, ikinci hökumət kabinetinin üzərində həm qanunverici, həm də icra edici funksiyasını yerinə yetirməyə məcbur olacaq ta ki, Müəssislər Məclisi çağırılana qədər. Deməli, yenə deyirəm, səlahiyyətini dayandırır Milli Şura, öz səlahiyyətlərini verir ikinci hökumət kabinetinə.
yenə deyirəm. Və ikinci hökumət kabinetinin əsas məqsədləri nəyə ola bilər? Təbii ki, Bakını azad etmək və öz hakimiyyətini yaymaq idi. Gələk indi Bakıyı azad etməyə gedən. Deməli, artıq bunlar Gəncəyə gəliblər. Bakıda yenə deyirəm, Bakıda fəaliyyət göstərirdi Bakı XKS-si. XKS. Həmin bu Bakı XKS-si paytaxtın Gəncəyə köçürülməsindən sonra yola çıxır. Onda bunlar, bax yola çıxdır, bunlar Göyçəydə qarşılaşırlar. Gəncəyə doğru yola çıxır ki, Azərbaycan Xalq Cümhuriyyətini qarşısına alsın. Köçürülməsinə mane olsun. Göyçədə bunlar iyunun 27-sindən L ayının iyulun 1-nə dək döyüş baş verir və burada Azərbaycan üstəgəl XKS X yazacağım belə çox məğlub olur. Bu məğlubiyyətdən sonra XKS üst tutacaq kimə? İrandakı Rus kazaklarına. Rus kazaklarına. Yardım çağırdım. Amma heç bir Rus kazaklarının yardıma çağırması heç bir nəticə vermədi. Bu Rus xəkasidən sonra isə ermənilər ingilisləri çağırır uşaqlar. Xəkasidən sonra ingilisləri, xəkası var idi. Ola ola ermənilər ingilisləri çağırır. Bu Rus kazaklarını, İrandakı Rus kazaklarını xəkası, ermənilər isə ingilisləri çağırır. Amma Sovet Rusiyası heç bir yardım göstərmir. Xəkası isə hərbi bacarıqsızlığını göstərmişdi bu dövrdə. Nəticədə xəkası fəaliyyəti bax xəkası yaranmış. Bayaqları yaxşı çəkməmişəm bu hissəsini. Yarımçıq qaldı uşaqlar. Deməli, Sentral Kaspi diktaturası dediyim kimi gəldilər avqustun 1-də Denstervilin avqustun 4-də yəni daha doğrusu Sentral Kaspi avqustun 1-də yaranıb. Bunlar da ingilisləri çağırıb. Deməli, XKS dövründə ermənilər də çağırıb uşaqlar. Sentral Kaspi diktaturası dövründə Daşnak Menşeviklər də ingilisləri köməyə çağırır. Avqustun 4-də gəlir. Hər ikisində də daha doğrusu onlarda gəlməmişdi, köməyə çağırmışdı. Bunlarda gəlir denizdir. Amma gəlir görür ki, əhali kimin tərəfindədir? Azərbaycan Osmanlının rəğbətini qazanıbdır. Bir də silahlı qüvvələrin döyüş qabiliyyəti, bu şəhərdə olan silahlı qüvvələrin döyüş qabiliyyəti zəifdir. Ona görə də tərk eləyib gedir. Bu dəfə Sovet Rusiyası çıxış yolunu görür. Sovet Rusiyası da özü müharibədən çıxmışdı. 1918-ci il martında Almanya ilə müqavilə bağlayıb. Çıxmışdı, yenə üz tutur Almanya'ya. 1918-ci bütün bunlar Azərbaycan Xalq Cümhuriyyətinin ikinci hökumət dövrünə düşür. Bakının azad olunması falan. Ona görə izah edirəm. Amma bu Rusiya ilə Almanya arasında müqavilə onun fəaliyyətinə aid deyil uşaqlar. Avqustun 27-sində uşaqlar. Almanya Rusiya müqaviləsi və yaxud da Sovet Rusiyası müqaviləsi imzalanır. Əlavə saziş idi. Bu Almanya Rusiya sazişində məqsəd nə idi? Deyir ki, mən sənə Osmanlıla qarşı məni qoru, Bakının tutulmasını mane oldu da Osmanlı Azərbaycan. Bunun müqavilə Bakı neftini ona vəd eləyirdi Almanya'ya, Rusiya. Gör Bakı neftini vəd eləyir, deyir ki, qoru. Amma bu alınmır. Çünki o Almanya'nın özü məğlub olur müharibədə. Eyni zamanda Osmanlı, Azərbaycan buna etiraz eləyir ki, hara gəlirsən Almanya, belə deyək. Sonra Sovet Rusiyasının Bakıda hakimiyyətini bərpa edə bilməməsi, Sovet hökuməti də bu dövrdə güçsüzləşmişdi artıq. Bu belə, nəhayət Bakı iyun ayının 15-də, bağışlayın uşaqlar, sentyabrın 15-də azad olunur. Bakı 15-də yenə düşür bu hara ikinci hökumət dövrünə Bakıya köçürülmə paytaxtın sentyabrın 17-sindədir. Baxın eyniylə Gəncədə oxşuyur biraz. İyun 16-sında Gəncəyə paytaxt köçürülüb. İyun 17-də böhran yaşanıb Gəncədə deməli. Bu qədər Azərbaycan Xalq Cümhuriyyətinin indi gələk ikinci hökumət kabineti dövründə baş verənlərə nəzər salaq. İkinci hökumət kabineti dövründə uşaqlar mən deyəcəm bir-bir siz də diqqətlə qulaq asın. İkinci hökumət kabineti yenə deyirəm, yenə yazıram. 17 iyun
Dekabrın 7-sinə qədər mövcud olub. Dekabrın 7-si. İkinci hökumət kabinetinin dövlət quruculuğu sahəsində gördüyü işləri də qeyd edeyim əvvəla mən. Bax, ayıracağım. Dövlət quruculuğu. Dövlət quruculuğu sahəsində görülən işlər. Dövlət quruculuğu. Dövlət quruculuğu sahəsində ilk olaraq deyim ki, bunun bayrağı qəbul olunmuşdu Azərbaycan Xalq Cümhuriyyətinin iyunun 24-də. Bu tək rəngdən ibarət idi. Amma 1918-dən söhbət gedir. Bu ləğv olunur noyabrın 9-unda 3 rəngli bayrağımız qəbul olunur. Ona görə noyabrın 9-u 3 rəngli bayraq günüdür. Daha sonra dövlət quruculuğunda yadda saxlayın türk dili, dövlət, Azərbaycan türk dilinin dövlət dili elan olunması bura aiddir. İyunun 27-sində ikinci hökumətə aiddir. Azərbaycan türk dili dövlət dili elan olundu. Sonra uşaqlar, 26 iyunda yadda saxlayın. Bugün 26 iyun Silahlı Qüvvələr günüdür. 26 iyun. Çünki, baxın, Müsəlman Milli Korpusu var idi. Xalq Komissarlığı Soveti Azərbaycan Cənub Qafqaz Komissarlığı yaratmışdı ki, Müsəlman Əliağa Şıxlinskinin rəhbərliyi altında Müsəlman Milli Korpusu yaradılmışdı. Həmin Müsəlman Milli Korpusu 26 iyunda adlanır Azərbaycan Əlahiddə Korpusu və yaxud Azərbaycan Korpusu. Bax, yenə deyirəm, diqqətli olun. Azərbaycan ordusu, Azərbaycan Milli Korpusu var idi. Azərbaycan Müsəlman Korpusları. Azərbaycan Cənub Qafqaz Komissarlığının yaratdığı bir əmr vermişdi dekabrda ki, bu cəbhədən qayıdan əskərlərin hesabına Azərbaycan Milli, Azərbaycan Müsəlman Korpusları yaradırsın Əliağa Şıxlinskinin rəhbərliyi altında. Axıcı yarananda həmin Müsəlman Korpuslarını hara cəlb edəcək? Milli ordunun yaradılmasına Azərbaycan Korpusu adlanacaq. Sonra uşaqlar. Bu həm ordu quruculuğu da, həm dövlətimizə aiddir. Gəldik, bu oldu belə. Dövlət quruculuğunda ən mühüm adlı 1918-ci il dekabrın 7-sində parlamentin yaradılmasıdır uşaqlar. Parlamentin sədri Topçu Başovdur. Qısa yazacağım, Topçu Başov. Amma Topçu Başov bu zaman İstanbulda olduğu üçün onun vəzifəsini Həsən bəy Ağayevlə, sonra isə Məmməd Yusif Cəfərov yerinə yetirmişdi. İndi parlament deməli dekabrın 7-sində yaranıb fəaliyyətini dayandırıb bu zaman ikinci hökumət başlayırlar. İkinci hökumətin parlament gördüyü işləri müzakirə eləməyə. Uşaqlar. Sonra nə qaldı? Dövlət quruculuğunda ikinci hökumətə bu qədər bəsdir. Bax, 27 iyun dil haqqında qərar. Bax, dil yazmadım uşaqlar. Dil haqqında Azərbaycan dili dövlət dili elan olundu. 24 iyun bayraq məsələsi, amma bayraq sonradan noyabrın 9-unda dəyişdiriləcək. İndi ordu quruculuğuna artıq mən demişəm. Baxın, Azərbaycan korpusu ordu quruculuğuna aiddir. Ordu. Müsəlman korpusu Azərbaycan korpusu adlandırıldı. Orduya başqa mən nə deyəcəm uşaqlar? Dövlət quruculuğu idi. Qoy altından yazım ordu. Ordu quruculuğunda birini dedim. İndi digərlərini deyim. Vacib olanları deyəcəm. Ordu quruculuğunda baxın ilk hərbi nazirimiz yaranan kimi Xosrov bəy Sultanovdur. Amma sonradan qərar rəsmi nazirliyin yaradılması 1918 noyabrın 1-idir. Və ilk hərbi nazirimiz, bax, bu yaradılan nazirlikdə Fətəli xan Xoyskidir. Sonra Səməd bəy Mehmandorova tapşırılmışdı hərbi nazir vəzifəsi. Bundan sonra bu aiddir, yenə deyirəm, ikinci hökumətin ordu quruculuğuna. Bundan sonra vacib məsələ baş qərargahın yaradılmasıdır ki, baş qərargahın rəhbəri Sulkeviç olacaq və baş qərargahın əks inqilabla mübarizə təşkilatı yaradacaq. Onu o biri dərsi üçün digər hökumətləri keçəndə deyəcəm. Sadəcə dedim ki, baş qərargah da vacibdir.
Sonra ordu qurulduğundan bu dövrdə bu qədər. İkinci hökumətdə bir iki dənə hadisə var. Deməli 26 iyun Azərbaycan korpusunun yaradılması və noyabrın 1-də Hərbi Nazirliyin yaradılması uşaqlar. Sonra mən sizə nə deyəcəydim? Bizim Azərbaycan Xalq Cümhuriyyətinin gördüyü işlərdən biri yəni ikinci hökumətin bir də təhsil sahəsində, mədəniyyət sahəsində gördüyü işlər var. Yazıram mədəniyyət. İqtisadi əvvəl yazım. İqtisadi. İqtisadi. Bunun iqtisadi sahədə gördüyü işlər nələrdir? Birinci məsələ odur ki, baxın, 27 iyunda, yenə baxın, 27 iyunda 1918 ərzaq məhsullarının ölkədən kənara çıxarılması qadağan olunur. Ərzaq, yenə ərzaq məhsulları ölkədən kənara çıxarılabilməzdi. Bu da Azərbaycan. Amma azad ticarətə icazə verilirdi. Bax, birdən testə düşər ki, azad ticarət yox idi. Azad ticarət var idi. Amma ərzaq məhsulları ölkədən kənara çıxarılmırdı. Sonra ikinci vacib məsələ pul haqqında qərardı. 1918 sentyabrın 22-sində Bakı bonu qəbul olunur. Pul vahidi kimi uşaqlar, pul vahidi Bakı bonu. Bax, onun vacib məsələlərdəndir. Üçüncü məsələ Azərbaycan Xalq Cümhuriyyəti ikinci hökuməti nə iş görür? 1918 oktyabrın 5-də biz bilirdik ki, Xalq Komissarları Soveti millileşdirmə eləmişdi. Həmin bunu millileşdirmə haqqında qərarlarını ləğv edir. Millileşdirmə bilirsiniz də dövlətə keçir hər şey, amma bu dövlətin yox, özəl sahibkarlığın, bax belə bir şey düşəcək. Azərbaycan Xalq Cümhuriyyəti sahibkarlığın inkişafına maraqlı idi. Bəli, maraqlı idi. Millileşdirməni ləğv edir. Fabrik zavodlar sahiblərinə qaytarılır. Yəni istənilən adam fabrik zavodda özü istehsal edib, özü sata bilərdi uşaqlar. Sonra sosial sahədə, baxın iqtisadi yazdıq, gələk sosiala. Baxın, yenə deyirəm, iqtisadi bunlardır ki, 27 iyun ərzaq məhsulları azad ticarətə kənara çıxarıla bilməzdi, amma azad ticarətə icazə verilirdi. Sonra Bakı bonu pul vahidi və milliləşdirmənin, Bakı XKS-nin milliləşdirmə haqqında qərarlar ləğv. Bu neft idi, bu Xəzər ticarəti idi. Xarici şirkətlərlə bundan sonra neft haqqında sazişlər imzalamağa başlanılmışdı. Sosial uşaqlar, sosial nədir? Sosial. Birinci sosialdan ən vacib məsələ Himayədarlıq Nazirliyidir. 1918 Himayədarlıq Nazirliyi. Himayədarlıq. Bu qaçqınlarla bağlıdır uşaqlar. Qaçqınların üçün Himayədarlıq Nazirliyi yaradılır. Bu bir növ İlham Əliyev, Heydər Əliyevin dövründə qaçqınlarla bağlı qərarlar olması ilə oxşardır. İkinci, maaşlar artırıldı. Maaş artırıldı. Maaş artırıldı. Görək bu nə vaxt artırılıb? 1918-in iyulunda. Yenə ikinci hökumətə düşür uşaqlar. İyul. Üçüncü məsələ 1918-ci ildə bu ikinci hökumətə aid olanlarda başqa şeylər də var. Sosial, bax, aqrar məsələdir, sosiala aiddir, uşaqlara yardım edilməsi sosiala aiddir, amma digər hökumətlərdə deyə dayandırıram. Himayəndarlıq, maaşların artırılması. Uşaqlar məktəblərin milliləşdirilməsi avqustun 27-sindədir. Uşaqlar, qeyd edeyim. Məktəblər milliləşdirildi avqustun 27-sində. Məktəblər bu da ikinci hökumətə aiddir. Məktəblər milliləşdirdikdən sonra bu yeganə milliləşdirilmə məsələsi idi. Bir də türk dili haqqında qərarın bir dənə əlavəsi vardı ki, türk dilində 27 iyun bu qərara görə xalq evləri də yaradılmalı idi fəhlələr üçün. Sonra mədəniyyətdə başqa nə qaldı? 1918-in oktyabrında dövlət teatrı yaradılar. Dövlət teatrı. Və bu dövlət teatrında tamaşa ilk dəfə olaraq noyabrında qoyulur. Bu da nadir 1918-in noyabrında qoyulmuşdu. Bunu ya bilsəz kifayətdir. Nəriman Naramurovun Nadir Şah faciəsi idi. Noyabrında tamaşa qoyuldu burada. Tamaşa. Sonra 1918-də senzura ləğv olunur uşaqlar. 1918 senzura
olunur. Oktyabrda da qeyd edeyim, onu da oktyabr. Bunları əzbərçi olan şeylərdə axırda mən yenə də sual cavab eləyəcəm. Bir sual cavab videosu da çəkərəm. Bunları bilməyimiz ikinci hökumətdən kifayət.